Rusiyanın məşhur aktrisası Anastasiyanın ailəsi həkimlərdən imtina edib. Bir qaz xəbər verir ki, xərçəngin dördüncü mərhələsi diaqnozu qoyulan sənətçinin hazırda müalicə şöbəsində vəziyyəti ağırdır. Bir neçə böyük xəstəxanalar və tədqiqat mərkəzləri kömək təklif etsələr də 48 yaşlı ulduzun yaxınları üçüncü mütəxəssisin gəlməsindən imtina ediblər. Hazırda Anastasiya terapevtik şöbədədir. Onun vəziyyəti hələ də ağır kimi qiymətləndirilir. Xatırladaq ki, Anastasiya Dayə serialındakı baş rolu ilə izləyicilərin sevgisini qazanmışdı.